Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiya Kiyev rejiminin Donbas əhalisinə qarşı 8 ildir apardığı müharibəni dayandırır. Kanal Az xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, İranlı həmkarı Hüseyin Əmir Abdullahyanla danışıqların yekunu ilə bağlı birgə mətbuat konferansında bildirib. İran Xarici İşlər Naziri Cənab Külebanın arzularını çatdırdı ki, müharibəni mümkün qədər tez dayandırmaq lazımdır. Sizi əmin edə bilərəm ki, biz məhz belə edirik. Biz Kiyev rejiminin Donbas əhalisinə qarşı ən azı 8 il apardığı müharibəni dayandırırıq. Bu müharibə dayandırılmalıdır, xüsusən indi deyə Rusiya Xarici Siyasət İdarəsinin rəhbəri vurğulayıb. Qeyd edək ki, İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan bildirib ki, Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba ondan Ukrayna ətrafında siyasi nizamlamanın zəruriliyi ilə bağlı Lavrova mesaj çatdırmağı xahiş edib. Hazırda Azərbaycanda 6800-ə yaxın Ukrayna vətəndaşı yaşayır. Onların 2800-ə yaxını son 15 gün ərzində ölkəmizə daxil olanlardır. Axar Az xəbər verir ki, bunu Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov deyib. Onun sözlərinə görə bu şəxslər həm təxliyə prosesi çərçivəsində, həm də müstəqil qaydada ölkəyə daxil ola biliblər. Sığınacağa daxil olanlarla bağlı məsələyə gəldikdə isə onu deyə bilərəm ki, Ukrayna-Azərbaycan arasında ölkə müddəti 90 gündür. Həmin şəxslərin həmin müddətdə ölkədə olması legal sayılır. Bizə hələ ki, çoxsaylı sığınacaq müraciəti daxil olmayıb. Silahı yerə qoymaq niyyətində deyilik. Axar Az xəbər verir ki, bunu Ukrayna Prezidenti Vladimir Zelenski deyib. Biz öz evlərimizi, uşaqlarımızı, ailələrimizi qoruyuruq. Qələbəyə qədər silahı yerə qoymayacaq. Silahı yerə qoymağı Rus hərbiçilərinə məsləhət görərdim, Zelenski bildirib. Ukrayna Silahlı Qüvvələri Kiyev yaxınlığındakı bir neçə yaşayış məntəqəsindən Rus ordusunu vurub çıxarıb. Alp Az xəbər verir ki, bu barədə vertical məlumat yayıb. Biz döyüş yerlərini təslim etməyəcəyik. Rusların itkiləri ağırdır. Ukrayna irəli. Yalnız irəli. Ukrayna Silahlı Qüvvələrini sevənlər bu çətin və vacib bir gecədir deyə bildirilib. Azadlıq Radiosunun erməni xidməti Azatutyun xəbər verir ki, Azərbaycan hərbiçiləri 10 gün bundan əvvəl Ermənistanın Sünik vilayətində Nirkin Han kəndinin inzibati ərazisində 5 yeni çadır qurublar. Bu barədə məlumatı Azatutyuna kəndin icra nümayəndəsi Xaçatur Bağdasaryan verib. Onlar kəndin inzibati ərazisinə daxil oldular, 800-900 metrə qədər bizim əraziyə indilər. 5 çadır qurdular. İndi səngər qazırlar. Kənd nümayəndəsinin sözlərinə görə Rusiya tərəfinə bu barədə məlumat verilib və indi onlardan reaksiya gözləyirlər. Bizim müdafiə xətti üzrə müvafiq rəisimiz onlarla əlaqə saxlayıb, danışıb, amma hələ ki bir şey yoxdur. Ərazi Azərbaycanındır, bununla belə martın 15-də Ermənistan Müdafiə Nazirinin müavini Arman Sarkisyan parlamentdə jurnalistin bu barədə sualına cavab verərkən deyib ki, Azərbaycanlılar Ermənistanın suveren ərazisinə girməyiblər. Hazırda vəziyyət stabildir, amma demək olmaz ki, problem yoxdur. Yox, onlar Ermənistanın suveren ərazisinə daxil olmayıblar. Azatutyun yazır ki, Ermənistan Müdafiə Nazirliyindən də Azərbaycan hərbçilərinin Ermənistan ərazisinə daxil olduqlarına dair xəbərləri təsdiqləməyiblər. Nazirliyin mətbuat xidməti bildirib ki, sözü gedən ərazi Azərbaycanın nəzarətindədir və azərbaycanlılar sadəcə olaraq öz mövqelərinə qayıdıblar. Mətbuat xidmətinin məlumatında deyilir. Azərbaycanın nəzarətində olan bu ərazidə azərbaycanlıların bir neçə mövqeləri var. Bu mövqelərdən qış aylarında təchizata görə istifadə etmək mümkün deyil. İndi isə hava şəraitinin dəyişməsi ilə əlaqədar Azərbaycan hərbiçiləri sadəcə olaraq bu mövqelərə qayıdılar. Heç bir irəliləmədən söhbət gedə bilməz. Tərhədin həm bu, həm də qalan hissəsində Ermənistan Silahlı Qüvvələri, Azərbaycan Silahlı Qüvvələrinin istənilən hərəkətinin müşahidəsi də daxil qarşısına qoyulmuş bütün vəzifələri yerinə yetirir və vəziyyəti nəzarət altında saxlayır. Amma Nirkin Han kəndinin sakinləri israr edirlər ki, söhbət azərbaycanlıların qayıtmasından getmir, bu yerlərdə azərbaycanlılar olmayıblar. Onlar bildirirlər ki, Qafan rayonu ərazisində olan bu kənd 44 günlük müharibədən sonra üç tərəfdən Azərbaycanın dayaq məntəqələri ilə əhatələnmişdi.
Bir vaxt birlikdə futbol oynayardıq Azad Tutun yazdığına görə kənd sakini Mes Bağdasaryan deyir ki, heç Sovet vaxtı da sərhədin hardan keçdiyi bilinmirdi. O vaxtlar Sovet vaxtında heç kim sərhəd bilmirdi. Təxminən bilirdilər ki, bu meşədir. Amma kimin ərazisi olması bilinmirdi. Biz oradan odun yığıb gətirirdik. Amma ərazinin kimin olması bilinmirdi. Bağdasaryan sual edir ki, 5 çadırın Azərbaycan torpağında qurulduğunu hardan bilirlər? Axı hələ sərhəd delimitasiya və demarkasiya olunmayıb. İndi gəlib oturublar, deyirlər ki, bura bizimdir. O vaxt xəritə yox idi, sərhəd yox idi. Biz sərbəst olaraq onların çöllərinə gedirdik. Onlarla birlikdə futbol oynayırdıq. Azad Tutun yazır ki, Nirkinhand və Azərbaycanın Kollu Razdərə kəndləri arasında dostluq çoxdan unudulub və indi ermənilər onların kəndinə yaxınlaşan azərbaycanlıları həyəcanla izləyirlər. Azərbaycanın İranla imzaladığı memoranduma əsasən Zəngəzur dəhlizinə alternativ yolun inşasına başlanılacaq. Şərqi Zəngəzur rayonunu Naxçıvanla birləşdirəcək bu nəqliyyat dəhlizində avtomobil və dəmir yolları, rabitə enerji xəstlərinin qurulması daxildir. Alternativ yolun yaradılması isə Zəngəzur dəhlizinin təxirə düşməsi barədə iddiaları gündəmə gətirib. Maraqlıdır, Zəngəzur dəhlizinin İran ərazisindən keçməsinin səbəbi nədir? Bunun Azərbaycan üçün əhəmiyyəti aydındır. Bəs mənfi cəhətləri varmı? Mövzu ilə bağlı gündəm aza danışan politoloq Məhəmməd Əsədullazadə bildirib ki, 2-ci Qarabağ müharibəsindən sonra 10 noyabr birgə bəyannaməsində Ermənistanın dəhliz verməsi qeyd olunmuşdu. Amma Ermənistan tərəfi qeyri-konstruktiv mövqe sərgiləyərək dəhlizin verilməsindən imtina edir. Təbii ki, burada Azərbaycanın öz planı var idi. Ermənistanın dəhliz verməməsi təbii ki, Azərbaycanın Naxçıvan həmçinin Türkiyə ilə quru əlaqəsinin yaranmasına mane olur. Lakin Ermənistanın təklifi yalnız avtomobil və dəmir yolu idi. Bu da Ermənistanın nəzarəti altında olacaq. Azərbaycan isə təbii ki, bunu qəbul etmədi. Çünki bu, Ermənistanın əlində təzyiq vasitəsi olardı. Yeni yaradılacaq yol isə dəhliz statusuna malik olmasa da yeni bir platformadır. Digər sərhəd keçid məntəqələrindən fərqli olaraq buranın xüsusi statusu olacaq. Ekspert qeyd edib ki, yeni yaradılacaq yolun Azərbaycan üçün müsbət cəhətləri olacaq. Bu yolun müsbət tərəfləri ondan ibarətdir ki, Azərbaycanın Ermənistana qarşı əlində ciddi təzyiq vasitəsi olacaq. Artıq Ermənistanda Azərbaycan ərazisindən Rusiya dəmir yolu nəqliyyatından istifadə edə bilməyəcək. Eyni zamanda Azərbaycan Ermənistanı blokada da saxlayacaq. Həmçinin Azərbaycan rahat şəkildə Naxçıvan və Türkiyə ilə quru əlaqəsini təmin edəcək. Zəngəzur dəhlizindən fərqli olaraq burada Rusiya hərbiçiləri dayanmayacaq. Rusiyanın bütün diqqətini Ukraynaya ayırması Qarabağdakı sülh məramlılarında bu istiqamətdə yönləndirilməsi ehtimalını artırıb. Rus sülh məramlılarını isə əvəz edəcək yeganə imkan Türkiyəyə aiddir. Bir tərəfdən də sülh müqaviləsi ilə bağlı Azərbaycanın Ermənistana verdiyi vaxt azalmaq üzrədir. Bundan əndişələnən Ermənistanın baş naziri yenə telefondan asılı qalıb. Paşinyan yenidən zəng edib şikayət etməyə başlayıb ki, Azərbaycan Ermənistanı sülh müqaviləsi bağlamağa məcbur edir. Sonra Blinken İlham Əliyevə zəng edərək Paşinyanın Minsk prosesini davam etdirmək ideyasını dəstəklədiyini bildirib. Bizim. Media xəbər verir ki, bu fikirlər sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarova məxsusdur. Keçmiş nazir bütün bu addımların atılmasının səbəbini həm Qərb, həm də Rusiya üçün nəticənin yox münaqişə prosesinin önəmli olmasında görüb. Eyni məntiq Ukrayna hadisələri üçün də keçərlidir. Azərbaycan Prezidentinin Türkiyə ilə İsrail arasında münasibətlərin normallaşmasına töhfə verməsi Antalyada Rusiya və Ukrayna Xarici İşlər Nazirlərinin danışıqlar masası arxasına oturtmağı bacaran yeganə tərəfin Türkiyə olması onların xoşuna gəlmir. Lakin İlham Əliyev və Türkiyə Prezidenti bu istiqamətdə işlərini davam etdirirlər. Tofiq Zülfüqarov Qarabağ məsələsi ilə bağlı önəmli bir nüansı da diqqətə çatdırıb. Onlar istəmirlər ki, Türkiyə sülh məramlıları Qarabağ zonasında Rusiya sülh məramlılarını əvəz etsin. Ona görə də zənglər edirlər. Ukrayna silahlı qüvvələri bir neçə istiqamətdə əks hücuma keçib. Asavropa Birliyi.com reporta istinadən xəbər verir ki, bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhailo Podolyak Twitterdə yazıb. O, ölkədəki son durumu açıqlayıb. Hazırda nə baş verir? Birincisi, Ukrayna silahlı qüvvələri bir sıra operativ istiqamətdə əks hücuma keçib. Bu tərəflərin dispozisiyasını kardinal şəkildə dəyişir. İkincisi, Rusiyalı jurnalistlərin telekanallarından qaçışı başlayır. Nəhayət, Rusiya rəhbərliyi əsgərləri ölməyə hazır olan müttəfiqlər axtarmağa çalışır, o bildirib.